əhalinin sağlamlığını qorunmağı istiqamətində aparılan işlər çərçivəsində səhiyyənin ən prioritet sahələrindən olan pediatriya və uşaqların müalicəsi və reabilitasiyasını həyata keçirən Kübra Fərəcov adına İlmi Tədqiqat Pediatriya İnstitutu əsaslı təmir olunmuş və müasir avadanlıqlarla təchiz edilmişdir. Əsaslı təmirdən sonra 2014-cü ildən şöbəmiz anesteziologiya reanimasiya intensiv terapiya şöbəsi kimi fəaliyyət göstərir və 50 çarpayılıqdır.